Ya düzü basadı. Salam aleykü hürmetli əskərlər. Hani onun başı necə oldu? Baxın bir ona. Başı orada, daha başı oradadır. Başını göstər, başını göstər. Düzü getir oradan. Başını göstər görüm hanım. Müşok vardı, vardı, vardı. Müşok ne oldu? Bura, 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 kardeşim. Ermənistanın damba balığı. Kim desə ki, yeməmişəm, bax, baxın, inanmayın. İçin içdirsən mi? Yeləm yok, mənim əziz kardeşim. Abi, Tamamdır, vəziyyətlə bilək bu olacaq. Həl olacaq, başına da, həl olacaq. Vəziyyətlə bilək bu iş olacaq, əlbəttə. Su döşəndir, Allah mələkü, hörmətli qardaşlar. Əskərlərimizin də gözəl su dayətlə görə, bugünkü vəziyyətə görə, 3-4 dənə balıq vurmuşsunuz. 5-6 dənə daha. 5-6 dənə balıq vurmuşlar, 1 dənə də erməni vurmuşlar hələ. İnşallah qismət olar bundan sonra. Yəndən sonra olacaq. Verəcəm uşaq. Sağ olun, Allah kömək olsun. Allah razı olsun. Şamımızın qardaş, şamımızın. Video çəkmişsiniz. Aşıq, qulaqlarını çıxar, zil vurmasın. Şey, çamı, vəziyyət ləbləquca. Ay çamı. Özdə bunu nəyinə? Ləbləquca. Ləbləquca. Bunu özdə nəyinə? Nəyinə? Ancaq ləbləquca, bilirsiniz nədir? Şəhmən arağı. Hə, hə. Şəhmən arağı. Ərik çamaq olur. Meyv arağı. İnşallah meyv arağı. Allahın köməyi. Şaqqalin tökün bura qardaş. Təşkil edin də. Nə başa düşür? Burası da var üstündə yoxsa? Adam olmuşsan. Sağ ol. Fər, fər, bir də danış fər. Qulağında lila var. Ay fər. Spokoyni. Bunlar da Həsən müəllimdir. Hüseynovdur. Salam aleykum. Sağ şəraitidir. Onu kəsəcəm axırdan. Bunlar gəl çəkiliş qalın söhbət edərəm. Çəkinə gətir, çəkinə. Ooo, çəkinə gətir. Çəkinə gətir, çəkinə gətir. Çəkinə gətir, çəkinə gətir. Cəfərli, sənə baxın mı deyə, Cəfərli. Baxış nə var? Baxı belə qoy, Cəfərli, tam düşünür. Sağ olsun, günləri belə suradasın, desən ha? Belə suradasın, baxınla. Günləri, qardaşlar, yəni şəhidimiz də oldu, Allah şəhidimiz. Allah rəhmət eləsin. Yaralı əskərlərimizə də bu gün Allah şifa versin, yastıqlar yüngül olsun. Amin. Bu düşəcək indi başımıza. Yerləri cənnətdə olsun. Bu niyyətləndə elə bütün qardaşlar da salamlayıram. Bütün belə bu əskərlikdə olan, vayabat eləyən, böyüklərin hamısını salamlayıram burada. Allah şifa versin. Hamısın. Allah şifa versin. Nimətə də rəhmət eləsin. Sitkə də mən şey yaşacaq da. Buyurun. Hüseyin ol, nimət. Hə, Salyandandır qardaşımız. Hüseynovdur, Həsənov. Həsənov. Həsənov Nimətdir. Həsənov Nimət Salyandandır qardaş. Həsənov özündəndir. Kəndindən. Qabaq zorlar. Bir anlıq anda səhəndir. Burada ermənilərin bizim keçmişdə olan evdir. Ovşim Qubatlı. Qubatlıdan sizə salamlar, hər birinizə. Bu da ermənitidir, başqa. Ambar rəisidir, qoymuşuq axırana.